Hüseyn kifayətdir ki, başa salsın ki, əgər iddia eləyirsənsə, zuhurunu istəyirsənsə, dəvət eləsən, sən və cəmiyyətin hazır olmaya onun gəlişinə iş xarab olur. İmam şəhid olunur. Kərbəla bizə o dərsi verir, o dərsi öyrədir ki, hazırlıqsız cəmiyyətə imamı dəvət eləməyin aqibəti necə olur? Yəni, Kərbəla bundan artıq bizlə necə açıq söhbət eləsin? Bu məktəb bizə necə danışsın? Bizə necə desin ki, sən özünü düzəltməlisən? Bizə bunu açıq-aşkar necə desin başqa zor? Yəni, bundan ötürü İmam Hüseyn Əleyhisselamı şəhid eləyiblər. Bir Kərbəla bəs eləyir bütün bu məsələləri təhlil eləyəsən. Hünər onu çağırmaq deyil, onu küfəli deyilirdi. Hünər onu qoruya bilməkdir. Qoruya biləcəyin vaxt İmam Zaman ağa edinə ki, ağa gəl. Qoruya bilən də denən gəl.